Podkasta başlamazdan əvvəl kanala abunə olub like atmağı unutmayın. Lev Tolstoy 9 sentyabr 1828-ci ildə Moskvanın cənubundakı Tula şəhərində olan Yasnaya Polyan adlı bir malikanədə varlı və zadəgan bir ailənin uşağı olaraq dünyaya gəldi. Anası Tolstoyun 6 yaşında, atası isə 9 yaşında ölmüşdü. Beləliklə, qohumlarının və yaxınlarının yanında sürdürəcəyi həyatı başlamışdır. Bibilərinin nəzarəti altında böyüyən Tolstoya dini təhsilin böyük təsiri olmuşdur. 1840-cı ilə qədər malikanədə qalan 3 qardaşın qayğısına Aleksandr xala baxırdı. Lakin bu məsuliyyət Tatyana xalaya verildiklə uşaqlar Kazan şəhərinə aparıldı. Şərq dillərini öyrənmək üçün Kazak Universitetinə Tolstoy daxil oldu. Lakin sonradan fakültəsini dəyişdirib hüquq fakültəsini seçdi. Amma buna baxmayaraq burada da təhsilini başa vura bilmədi. Çünki o dövrdə həyatı əyləncə, alkoqol və qadınlardan ibarət idi. Bundan sonra 19 yaşı tamam olan Lev Tolstoy Yasnaya Polyana malikanəsinə qayıtdı və burada kəndlilərlə yaşamağa başladı. Təsərrüfat işləri ilə məşğul olan və əkinçilərin yaşayış şərtlərini yaxşılaşdırmağa çalışan Tolstoy bir neçə il doluluğu torpaqda qaldıqdan sonra Qafqazda zabit olan qardaşının yanına getdi. Burada Qafqaz xalqının həyatını müşahidə edərək ilk real hekayələrini yazdı. Krım müharibəsində iştirak edən Tolstoy boş vaxtlarında əlinə qələm götürdü və təəssüratlarını real bir dildə yazdı. İlk kitabı olan Uşaqlıq da bu dövrdə ortaya çıxdı. Daha sonra bu kitab dövrün məşhur ədəbi jurnallarından birində Uşaqlığımın tarixi olaraq nəşr olundu. Jurnalın yöneticisi ona müəyyən bir məbləğ ödədi və bundan sonra Tolstoy 23 yaşında məşhur müəlliflərin arasına qoşuldu. Bir neçə il müharibədə iştirak edən Tolstoy 1854-cü ildə bir topçu leytenantı olaraq Sevastopola göndərildi və burada gördüklərini Sevastopol hekayələri adlı əsərində yazdı. Ancaq artıq döyüş meydanında qala bilməyəcəyini düşünərək ordudan ayrılmağa və yazı ilə məşğul olmağa qərar verdi. Əvvəlcə Sankt Petersburqa yerləşsə də oradakı ədəbi icmalarla dil tapa bilmədi. 1857-ci ildə İsveçrə, Almaniya və Fransaya səyahət edən Tolstoy təhsil problemi ilə məşğul olmağa başladı. Qərbin sünniliyini tənqid etdi və hətta düşüncələrini yaymaq üçün bir jurnal çıxartmağa qərar verdi. Qərb mədəniyyətini insanları korlayan bir problem olaraq görsə də, xaricdə olduğu müddətdə qumar oynamaq və pul itirməkdən çəkinmədi. Köləlik sisteminin ləğv olunduğu ölkəsinə qayıdan Tolstoy əkinçilərin yerləşdiyi qəsəbəyə getdi. Burada torpaq mülkiyyətçiləri ilə köhnə kölələr arasındakı mübahisələri həll etmək üçün hakim vəzifəsini icra etdi. Torpağından ayrılıb Moskvaya gedən yazıcı burada yenidən qumar oynamağa başladı və Dostoyevski kimi qumar borcunun əvəzinə hələ bitməmiş bir kitabı vəd etdi. Dostoyevski demişkən, onun haqqında olan podkastda yuxarıda kartlar bölümündən gedə bilərsiniz. Qarmaqarışıqlıq içində yaşayan Tolstoy hər keçən gün özünü kəndlilərə daha yaxın hiss edirdi və Rus cəmiyyətinin sünniliyindən, dəbdəbəli həyatından getdikcə uzaqlaşırdı. Torpağında hakim olarkən böyük sevgisi Sofya ilə tanış olan Tolstoy ona aşiq oldu və 1862-ci ildə özündən 16 yaş kiçik olan Sofya ilə evləndi. Evləndikdən sonra əyləncə dünyasından tamamilə uzaqlaşan Tolstoyun evliliyinin ilk 15 ili çox yaxşı keçdi. Əslində yazıcı Sofyaya olan sevgisini heç vaxt belə aşiq olacağımı düşünməzdim kimi sözlərlə dilə gətirdi. 13 uşağı olan cütlük illərlə sükut içində yaşadı. Bu dövrdə Tolstoy bir tərəfdən təsərrüfat ilə məşğul olurdu, digər tərəfdən ehtirasla yazırdı. 1863-cü ildə daha sonra dünya klassikləri arasında yer alacaq hərb və sülhə başladı. Atdan yıxılaraq qolunun yaralanmasına baxmayaraq romanına arvadının bacısı Tanyaya yazdıraraq davam etdi. 1869-cu ildə tamamladığı hərb və sülhdən sonra zehni bir çöküş yaşadı. Kitabı şöhrət qazandıqca hər şeyin mənasız olduğunu görüb vəziyyəti pisləşdi. Getdikcə ruhi olaraq pis hala düşdü. Həqiqət axtarışında olan Tolstoy
bir müddət monastırla əlaqədə oldu və sonra ruhanilərlə mübahisələr etdikdən sonra buradan da ayrıldı. Xüsusi mülkiyyət və dinlə bağlı fikirlərinə görə həm həyat yoldaşı, həm də din adamları ilə problem yaşayırdı. 1873-cü ildə Tolstoy sonradan ən yaxşı sevgi kitabları siyahısına daxil ediləcək ikinci böyük romanı Anna Kareninaya başladı. 3 uşaq və 2 xalanın itkisi 1877-ci ildə tamamladığı və nəşr etdirdiyi Anna Kareninadan sonra yenidən depressiyaya düşən yazıçının çökməsində çox təsirli oldu. Hətta ikilərindən sonra intihar etməyə belə düşündü. Dinə də sığınan və dindar olan Tolstoyun dindarlığı cəmi 2 il davam etdi. Daha sonra özəl mülkiyyətə qarşı olan fikirləri ilə bir çox məqalə yazdı və illərlə mənəvi axtarışlarına davam etdi. 1891-1892-ci illərdəki azlıq dövründə Tolstoy ailəsi ilə əlaqələrini gücləndirdi. 1902-ci ildə sətəlcəm diaqnozu qoyuldu. 74 yaşlı Tolstoyun vəziyyəti həkimlər tərəfindən ümidsiz sayılsa da, Rus yazıçı aylardır müqavimət göstərdiyi xəstəliyi məğlub edərək sağaldı. Yaşlandıqca ailəsi ilə problem yaşamağa başlayan Tolstoy arvadı ilə tez-tez mübahisə edir və uşaqları ilə tez-tez razılaşmırdı. Çünki kəndli kimi geyinmək, onlar kimi yeyib içmək və sadə bir həyat yaşamaq istəyirdi və ailəsi dəbdəbəyə həvəskar olduğu üçün bu vəziyyətə qarşı çıxırdı. Ölkə 1905-ci ildə Yaponlarla müharibəyə girəndə Çarı sərt tənqid etdi. Xalqın rəğbətini bununla qazandı və ölkə 2 yerə bölündü. Bir tərəf Çar Nikolayı, bir tərəf Tolstoyu dəstəkləyir və xalq hər ikisinə müxtəlif afişalarla və alqışlarla dəstəyini göstərirdi. Dünya ədəbiyyatı tarixindəki ən qəribə ölümlərdən biri Tolstoyun başına gəlmişdi. Hələ sağlığında dünyaca tanınmış və varlı bir yazıcı olan Tolstoy demək olar ki, ölmək üçün evdən ayrıldı. 28 oktyabr 1910-cu il tarixində səhər saat 5-də xəstə yatağından qalxaraq son yola çıxdı. O qədər qaranlıq idi ki, adam əlini gözünün qabağında görə bilmirdi deyə gündəliyini son səhifəsində yazırdı. Yoldan çıxdım və sola büdrədim. Çola düşdüm. Soluma sağıma tikan batdı. Ağaclara dəydim. Papağım yerə düşdü və bir daha tapa bilmədim. Çətinliklə yenidən yola çıxdım. Evə getdim, təzə papaq aldım. Əl fənəri ilə yenidən gəldim. At arabasını hazırladım. Kiminsə məni izləməyindən qorxduğum üçün titrəyirdim deyə yazırdı. Arxasında yalnız son illərdə anlaşa bilmədikləri arvadına bir məktub qoydu. Sofiya, getməyim səni əsəbləşdirəcək. Bunu istəməzdim. Amma bunu başa düş və başqa cür edə bilməyəcəyimə inan. Evdəki vəziyyətim dözülməz olacaq. Artıq olub. Bütün mənfiliklər bir yana, yaşadığım o dəbdəbəli şəraitdə bir daha yaşaya bilməzdim. Və indi mənim yaşımdakı insanların çox vaxt etdiklərini edirəm. Dünyəvi həyatdan uzaqlaşıram və son günlərimi rahatlıqla keçirmək istəyirəm. O zaman qoca Tolstoy ona gənc olarkən Qazaxıstanlılar arasında bir müddət qaldığı Qafqaza götürəcək bir qatarda idi. Amma əslində hara getdiyini dəqiq bilmirdi. Çaşqın, ümidsiz və xəstə idi. Yüksək atəşi, baş ağrısı var idi. Bununla bircə susuz qalmışdı və ürək problemləri də var idi. 1000 kilometrdən çox olan bu yoldan sağ-salamat keçə bilməyəcəyi aydın idi. Kilsədən qovulmasına baxmayaraq gecəni Opta monastırında keçirdi və ertəsi gün bacısını ziyarət etdi. Bacısı oradan çox uzaq olmayan Şamardino monastırında rahibə idi. O zaman son səfərində hara gedəcəyinə hələ də tam qərar verməmişdi. Şimali Qafqazdakı Qazaxıstan bölgəsinə, məsələn Bolqaristana ya da daha da uzağa getməyi düşünürdü. Bacısının yanında qaldıqdan sonra yenidən yola düşdü. Xəstəlik sürətlə sətəlcəmə çevrildi. Xəstə olduğu aşkar edildikdə ona Astapova stansiyasındakı dəmir yolunun gözətçisinin kotecində qulluq edildi. Tolstoyun qaçması düşündüyü kimi hamıdan xəbərsiz deyildi. Bundan sonra ailə dərhal yola çıxdı. Tələsik Tulaya çatdılar, ancaq daha da irəli gedə bilmədilər. Çünki Astapovaya gündə yalnız bir qatar gedirdi. Daha sonra xüsusi bir vaqon icarəyə götürdülər, bundan sonra isə müxtəlif yollar ilə stansiyaya çatdılar. Ancaq xəstə otağına heç kim buraxılmadı. Hətta həyat yoldaşı Sofya da. İcazə verilməməsinə baxmayaraq,
Yenə də Sofiya otağın qarşısındakı koridorda dayanıb içəri girməsini xahiş edirdi. Amma bu heç bir nəticə vermədi. Çünki Tolstoy yalnız sevdiyi qızı olan Tatyananın otağına girməsinə icazə verdi. Və nəhayət dünya ədəbiyyatının ən böyük yazıçılarından olan Tolstoy 20 noyabr 1910-cu ildə evdən çıxdıqdan 10 gün sonra o kiçik qatar stansiyasında öldü. Böyük romanlarına nəzər yetirsək, Anna Karenina həm üslub, həm də axıcılıq baxımından şah əsər hesab olunur. Rusiyada zadəganların həyatını ən yaxşı şəkildə izah edir. Romanın qəhrəmanı Anna Kareninanın nicahdan kənar sevgi həyatı var. Cəmiyyətin hadisələrə baxışı və sonradan sevgililər arasında baş verənlər bir nəfəsə Tolstoy tərəfindən yazılmışdır. Sevgi və analıq gücünün şübhə altına alındığı bu əsər hər kəsin oxumalı olduğu kitablar arasındadır deyə bilərəm. İkinci əsər Dirilmə Tolstoyun ən məşhur əsərlərindən biridir. Əsas qəhrəmanlar insanların zadəgan və başqaları kimi ayrıldıqları bir dövrdən bəhs edən romandakı Katyusha və Dmitridir. Dövrün sosial quruluşu zadəgan bir ailənin qulluqçusu olan Katyusha ilə zəngin Dmitri arasındakı sevgi hekayəsi ilə birlikdə izah edilir. Əlavə olaraq kitabda kasıb insanlara qarşı edilən haqsızlıq, zadəganların dəbdəbəli həyatı və saxta xoşbəxtlik kimi mövzular müzakirə edilir və dövrün haqsızlıqları tənqid edilir. Ən böyük əsərlərdən biri olan Hərb və Sülh isə ilk dəfə 1869-cu ildə nəşr olundu. Kitabın əsli 2200 səhifədən ibarətdir. Təxminən 600 personajdan ibarət olan Hərb və Sülh Tolstoyun dahi olduğunu sübut edən ən uğurlu əsəri olaraq da xarakterizə olunur. Xalqın vətəni işğalçılara qarşı qoruduğu əsərdə ölüm, qısqanclıq, fədakarlıq, xəyanət, sevgi və şəhvət kimi bir çox fərqli həyat konsepsiyası müzakirə edilir. İndiyə qədər yazılmış ən yaxşı roman kimi göstərilən əsərdə Rostovs və Bolkonskilər adlı soylu ailələrin üzvləri əsas obrazları təşkil edirlər.